İlk növbədə hər birini salamlayıram. Bu gün sizə fokus mokus eləyəcəm. Yəni fokus mokus. İndi bir də fokus eləyəcəm qaqa. Kukla əlimə gələcək. Kukla buradadır. Gördünüz? İndi bir dənə fokus eləyəcəm. Fokus eləyəcəm. Kukla başımda olacaq. Baxın indi bir də. Diqqətlə baxın. Görürsüz qaqa. Gəlsin mənə hansısa sehirbaz nəsə hərəkət eləsin. İndi bir dənə fokus eləyəcəm. İndi bir dənə fokus eləyəcəm. Azərbaycanda belə bir şey yoxdur. Fokus eləyib yerimi dəyişəcəm. Görmək istəyirsiniz? Sirrini soruşmayın. Ha. Mən köhnədən sehirbaz olmuşam. Sehirbaz olmaq istəmişəm. Bu işə çox həvəsim var. İndi nə fokus eləyəcəm, əlimə telefon gələcək. Əlimdə heç nə yoxdur, vallahi heç nə yoxdur. Baxın, tərtəmizdir. Bu qədər. Əlimizə telefon gəldi. Nə istəyirik? Bir dənə fokus eləyirəm, promo Amerikaya gedirəm. Yox, onu eləyə bilmirəm, onu elə öyrənəcəm yavaş-yavaş. Nə fokus eləyim, ə qaqa mən? Bir dənə fokus eləyirəm, köynəyim Sarotkaya çevrilir, Allah haqqı bax. Bu qədər. Biraz tez bazar oldu, düymələrini falan güclə bağladım. Neyse, fokusda arada belə şeylər olur. Ümid edirəm xoşunuza gəldi, yəni. Yəni ki. Bir də yerimi dəyişim də sizin üçün uzaqdan sağollaşacağam. İndi bax buradayam, yaxınlaşacağam. Sağ olun, özünüzdən müğayət olun. Öpürəm sizləri. İnşallah hər şey yaxşı olacaq. Bu arada Narkoman bölüm 2 üzərində babat işləyirəm. Yaxşı olacaq inşallah.